Xəbər verdiyimiz kimi 7 dekabr 2023-cü il tarixində Azərbaycan Prezidentinin administrasiyası və Ermənistan Baş Nazirinin aparatı arasında aparılmış danışıqların nəticəsində humanizm prinsipləri rəhbər tutularaq və qarşılıqlı etimad tədbiri kimi Azərbaycan tərəfindən 32 erməni hərbiçinin, Ermənistan tərəfindən 2 azərbaycanlı hərbiçinin azad edilməsi barədə razılıq əldə olunub. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasından verilən xəbərə görə, Azərbaycan tərəfində saxlanılan erməni hərbiçilərin Beynəlxalq Qızıl Xaç Komitəsi tərəfindən sağlamlıq durumları yoxlanılaraq, qənaətbəxş hesab edildikdən sonra müvafiq razılaşmaya əsasən bugün Azərbaycan-Ermənistan sərhədinin Qazax rayonundan keçən hissəsində hərbi qulluqçuların qarşılıqlı şəkildə təhvil verilməsi həyata keçirilib. Təhvil vermə prosesində hər hansı insident baş verməyib. Xatırladaq ki, bu ilin aprel ayında Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla sərhəd boyu ərazisində əlverişsiz hava şəraitində məhdud görmə səbəbindən Azərbaycan ordusunun itkin düşmüş əskərləri 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabiloğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyin Əhlimanoğlu Ermənistan tərəfindən əsir götürülmüşdü. Daha sonra Azərbaycanlı hərbiçilər bir qrup şəxslə əvvəlcədən əlbir olaraq Ermənistanın dövlət sərhədini qanunsuz keçməkdə, qanunsuz odlu silah və döyüş sursatı daşımaqda ittiham olunaraq barələrində həbs qərar verilmişdi. Bununla yanaşı sonradan Hüseyin Axundov barəsində daha bir cinayət işi başlanılmış və o Zəngəzur mis molibden kombinatının gözətçisini qətlə yetirməkdə təqsirləndirilmişdi. Mayın 8-i Akşin Bəbirov barəsində hökm çıxarılmış və o 11 il 6 ay müddətində azadlıqdan məhrum edilmişdi. İyunun 21-i isə Hüseyin Axundov 20 il müddətinə azadlıqdan məhrum olmuşdu.